Tovuz rayon polis şöbəsindən Xatınlı kəndində toy mərasiminin keçiriləcəyi barədə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə mərasimin keçirilməsinin qarşısı alınıb. İştirakçılar barəsində qanunvericiliyə uyğun tədbir görülüb. 3 nəfər saxlanılan şəxs barəsində mərasimi keçirən bəy, onun atası və əmisi inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib edilərək 200 manat miqdarında cərimə edilib.